O keçmişdə bu deputat seçildilər Ali Sovetinə. Bizim burana bir deputat vermişdilər Abseyn Martyanoviç. Ay sağ ol. İndi mən sənə söz soruşacağam. Elə onu yadımdan çıxartmamışdım. Əvvəl soruşacağam. Deməli bu gün 13 may 2013-cü il. Bizim yardımlı tarix yaşaması muzeyinə Günəş kənd sakini, uzun ömürlü, ağsaqqal, rayonumuzun tarixi haqqında, yəni öz kəndinin tarixi haqqında bilgisi olan Əliş kişini dəvət edin. Baratov Əliş Abioğlu. Deməli, Baratov Əliş Abioğlu. Dəvət etmişik ki, bizim rayonumuzun haqqında, kəndimiz haqqında, rayonumuzda bu Komsomol kolxozuna sizin də kolxozu birləşir. Və həmin o haqqda məlumat vermək. İndi əvvəl yadda çıxmamış. O, siz dediniz deputat, ilk rayonumuzda olan deputat kim idi? Əliş əmin, kim idi o, siz deyəmək? O, indi o, bizə onu dedilər, deputat demək iclas edirdi, o vaxt iclas edirdi, çağırırdı cəmaatı, yəni iclas edirdi, təbliqat edirdi, bu deputat, deputat. Deməli, o, seçilməyinə inanasən bir ay qalı idi, o zəniyyəçi çıxdı. Onun haqqında belə işitmişəm ki, mən Təvəkkül Abbasov danışırdı ki, o deməli rayonumuzda təxminən 37-ci il, 38-ci ildə şəkildə, 37-38-ci ildə Ali Sovetinə deputatlardan özü də hərbiçi olub. Bilməyəm də onu. Hərbiçi olub, bizim rayonumuzda deputat seçilməyinə əlaqədar kolxozçularla görüşü olub. Görüşdə İndiki köhnə bayonkomunun yaxınlığında, qaz dərəsində o tərəf olub. Və orada görüş ərəfəsində belə bir, deməli, çıxış eləyəndə kolxozçular ona müraciət edirlər ki, bu kolxozu ləğv eləmək lazımdır. Biz kolxozu ləğv eləyək, bu da başa düşməyib. Və əvəzində deyirəm, nun pasmotrim, pasmotrim. Bundan sonra telegrama vurublar ki, bəs kolxozu ləğv eləməkdir, onunla da onun evçi çıxarmışdır. İndi sizdən o söz qalsın kənara. İlk dəfə kolxoz sizin yadınıza gələn və yaxud atozdan eşitdiyinə, Ünəz kəndində kolxoz nə vaxt yaranır təxmini? Təxmini o 30-cu ildən üzüb elə yaranır. 30-cu illərin əvvəlində, hə? 30-cu ildə, 31-ci, 32-ci ildə. Arslan, hə? O yadıma gəlir, mənim atamı 36-cı ildə tutdular. Belə ayrı söz üstə tutdular. Tutdular, mən onda cütə gedirdim, əkidir də. Öküz qoymuşduk, toxum qoymuşduk. Kolxoza. Kolxoza qoymuşduk. Kolxozumuzda elə... Kolxozun adı nə idi? Dimitriyovdur onda. Dimitriyovdur, hə? Sonra ama yeni kənd qoydular. Yeni kənd? Yeni kənd qoydular, əsas yeni kənd. Deməli, bu yeni kənd adı, əvvəl Dimitriyov ona, Dimitriyov, sonra yeni kənd, sonra Qabzamor qalxozuna... Dimitriyov, Dimitriyov kəndi başlanan, deməli, hansı qalxozu birləşdirir, kəndi birləşdirir? Ünəş və Əsədabad, iki kəndi. İki kənd bir qalxozu. Bu müharibəyə qədər həmin kənd Dimitriyov oldu, hə? Yox. Müharibəyə qədər biz birləşdik yardımlı ilə. Müharibəyə hələ qədər? Hə, müharibə yox idi. Onu deyəcəm sən. Deməli, 37-ci ildə dənəmi tutdular. 37-ci ildə mən cütək məcid edib kişilərlə. Mən uşaq idi. Onlar aqsaqqal kişilərdi. Bizim kətdə 2-3 qardaş vardı. Birinə cüt çat edik, 2 bəkər qalı edik. Bunlar gəldi, mənlə şikayət vermişlər torpaq şöbəsində. Buraya. Həm bunu? Bizim kənd olan, bizi istəməyənlər. Şikayət vermişlər ki, uşaq cütəkə bilmir, bizə də cüt çatmır, bizə verməyirlər. Veriblər uşaq cütəkə. Sonra burada da torpaq şöbə müdürü o vaxt Kazımovdu. Haralı idi bilməyən. Demək, müharibədə qalq, 37-ci ildə. Hə, 37-ci ildə Kazımovdu da haralı idi bilməyən. Torpaq şöbəsinin müdürü? Müdürü, bəli. Sözü davam edən. Kazımovdu. Sonra biz cüt...